Burası havalandı. Burada havalandı. Bir kişiye şahit oldum. 28 nömrəli məktəbdə hal-hazırda karşımda duran. Burası zibilliydi. Burada zibilliyi var. Zibilliyin yanından keçərkən, yanında gedərkən mən burada bəzi şeylərlə tanış oldum. Və bu şeyləri də sizlərin də tanış olmağını istəyirəm. Hal-hazırda buyurun. Ulu öndərimizin şəkili olan kitablar, dəftərlər, iş dəftərləri, məktəb kitabları, dərsliklər, test bankı hissələri, Təhsil Nazirliyinin verdiyi bəzi kitablar, ən azından bunlar burada olmamalıdır. Və burada bəzi şeyləri mən götürüb sadəcə qırağa qoydum. Generallarımıza aid olan papaq üzərində olan şeyləri çıxartmışam. Hərbi rütbələr zibilliyə ərazisindədir. Bunlar da bu kitablar dərsliklərdir, dərs kitablarıdır. Bunların da bura atılmağı fizikadan testlər, dərslər. Ən azından bunu bura atılması olmaz. Çünki ulu öndərimiz onun sayəsində biz bu yerə gəlib çıxmışıq. Bu kitabları, baxın, zəhmət olmasa, qədim dünya tariximizin kitabları, baxın, zəhmət olmasa, xalq yaşlarında döyüşlər, baxın, cənab ulu öndərimizin şəkilləri olan bəzi şeylər, baxın, bunlar. Bu şeylər faktiki olaraq buradadır. Bu da 28 nömrəli məktəbdir. 28 nömrəli məktəbdən atılmış olur. Bunlar yəqin ki, çox güman ki, bura